Bir neçə gün öncə Gürcüstanın Qardabani rayonunun Muğanlı kəndində dini zəmində törədildiyi qeyd edilən qətl hadisəsindən 2 gün keçməsinə baxmayaraq kənddə vəziyyət gərgin olaraq qalır. Səbəbini növbəti sujetdə biləcəyik. Öldürülən iki uşaq atası, 40 yaşlı Oruc Əmraslanovun dayısı oğlu qətlin təfərrüatlarından danışdı. Aqsaqqal şiədə əl qaldırırlar orada bir aqsaqqala. Bunu Oruc Əmraslanov görür, yaxınlaşıblardan söhbət eləmək istəyirlər ki, bu aqsaqqalı niyə vurursunuz, niyə öz toyumuzda dalaşırsınız, arıyı qatırsınız. Bu Nusrəddin bəli, o bıçağı çıxardır, Oruc Əmraslanova batırır. Kənd sakinlərinin sözlərinə görə qətli törədən Nusrəddin Xıdırov gizli dini qruplarla əlaqəyə malikdir və 6 aydır bu misiyanı yerinə yetirir. Elə insanların hiddətinə səbəb olan bu faktdır. Bu səbəbdən 1500-2000 kənd sakini həmin qrup insanların toplaşdığı evi yandırıblar. Məqsəd isə gəncləri bu insanlardan uzaq durmalarını təmin etməkdir. Etibar İsayev deyir ki, bu dini qrup Muğanlıda məccid olduğu halda özlərinə yeni bir obyekt tikdirərək kəndin cavanlarını ora cəlb edir və öz məqsədlərinə yönəldirlər. Onların dəstəsində olan uşaqlar öz ata-analarını bəyənmirdilər, öz qardaşlarını bəyənmirdilər ki, siz hörmət eləmirdilər ki, siz cavirsiz, siz düz yaşamırsınız bu dünyada. Yani burada kendi bölürler, elə ailə var, hətta qardaş-qardaşından düşmandır, atadan danışmır. Yani ki, atada deyir, ayı ol, elimiz harı, obamız harı, sən 5-10 nəfərin içindən qoşulmaqdan belə olmaz. Yani burada çox pis başqa. Hələ bunun üstə hətta durmasaq da, belə eləməsə də çox pis işlər törəyə bilərdi. Muğanlı sakinləri indi narahatdır, çünki hadisələrlə bağlı mediada yanlış informasiyalar getdiyini bildirirlər. Muğanlı sakinləri iddia edir ki, onlar məscid deyil, başqa mənsəblərə qulluq edən şəxslərin toplaşdığı evi yandırıblar. Nərmin Nurəddin qızı, Space.